Dostlar, Space TV-nin qabağında mələyi gözləyirəm. Bayaqdan yığmışam. Deyir, qapıdan çıxıram. Mike, yaxşılıq çəkmə məni. Deyirəm, gözü görünməz mələyi. Bayaqdan çəkib qapıdan çıxıram. Mən nəsə qapıda səni görmürdüm, mələyi. Gözü görünməz idi. Nəsən, bu gözü görünməz mələyi. Axır ki, çıxdın. Nə olmuş? Harada qalmışsın səhərdən? Güclə bir məsələləri həll edirdik. Məsələn? Doğma kanalımla bağlı. Hə. Mənim doğma kanalım Space-də bilirsiniz. Həll elədi, hər şey yaxşıdır. Gedə bilərik? Sabah efirdəyik. Gedə bilərik? Gedək, hara gedirik? Gezməyə. Uraa!